Nazirlər Kabineti Ali Təhsil Pilləsinin dövlət standartı və proqramında etdiyi dəyişikliklərə əsasən Ali Təhsil müəssisələrində təhsil alanların biliyinin qiymətləndirilməsi qaydasını dəyişib. Dəyişikliyə əsasən Ali Təhsil proqramları təhsil alanların dövlət attestasiyası ilə yekunlaşacaq. Bakalavriyat səviyyəsində xüsusi qabiliyyət tələb edən ixtisaslar və əsas tibb təhsili ixtisasları üzrə dövlət attestasiyası isə məcburidir və ixtisas üzrə buraxılış yekun dövlət imtahanından və ya buraxılış işinin müdafiəsindən ibarətdir. Məlum olduğu kimi, ötən il ərzində, təəssüf ki, pandemiya şəraitində universitetlərimizin bir çoxunda təhsil distant formada həyata keçildi və buna uyğun olaraq da tələbələrin qiymətləndirilməsi ilə bağlı müəyyən təkliflər meydana çıxmışdı. Bu təklifləri nəzərə alaraq Nazirlər Kabineti tərəfindən bugün qərar qəbul olunub və bu qərarda göstərilir ki, detalları bir-bir izah eləsək deyə bilərik ki, birinci, başlayaq orta ixtisas təhsili səviyyəsindən. Orta ixtisas təhsili səviyyəsində istisnasız olaraq bütün ixtisaslarda yekun dövlət attestasiyası üzrə biliyin qiymətləndirilməsi tələbənin bütün təhsil müddətində aldığı ümumi orta müvəffəqiyyət göstəricisi əsasında müəyyənləşdiriləcək. Ali təhsilin bakalavr səviyyəsində bəzi ixtisaslar istisna olmaqla bu ixtisaslara istisna ixtisaslara daxildir. Xüsusi qabiliyyət tələb edən ixtisaslar eyni zamanda ali baza tibb təhsili nəzərdə tutulur. Bu ixtisaslardan başqa bütün digər ixtisaslarda analoji olaraq yenə də yekun dövlət attestasiyası üzrə qiymətləndirmə ümumi orta müvəffəqiyyət göstəricisi əsasında müəyyənləşdiriləcək. Dəyişikliklərin əsas mahiyyəti bundan ibarətdir. Aydınlıq olsun deyə demək istəyirəm ki, magistratura səviyyəsində bununla bağlı dəyişiklik mövcud deyil. Magistratura səviyyəsində bütün ixtisaslar üzrə yekun dövlət attestasiyasının aparılması zəruridir və bu əvvəlki qaydada həyata keçiriləcək. Qeyd edək ki, qüvvədə olan qərara əsasən ali təhsil proqramları təhsil alanların dövlət attestasiyası ilə yekunlaşır. Attestasiya bütün təhsil alanlar üçün məcburidir. İmtahan sessiyalarının təşkili, tələbələrin biliyinin cari və aralıq qiymətləndirilməsi, dövlət attestasiyasının keçirilməsi qaydaları səlahiyyətləri çərçivəsində Təhsil Nazirliyi və Ali Təhsil müəssisələri tərəfindən müəyyənləşdirilir. Bu qərar 2021-ci il oktyabrın 1-nədək qüvvədədir.